Tamam. Şöyle bir tane folder yarattık. Nasıl CSS tutmazsa. Yani index.html. Copybox sandığı. Copybox sandığı. Lazım değil. Bu günə JavaScript-ə başlayırıq. Yəni JavaScript haqqında nəzəriyyə məlumat verim. 1995-ci ildə yaradılıb, 2-3 gün ərzində yaradılıb, Brandon Eich tərəfindən yaradılıb, Netscape şirkəti adı altında yaradılıb. İlk dəfə yaradılanda adı Mocha olub. Mocha yazılır, Mocha. Daha sonra adı LeafScript olub, LeafScript. Daha sonra isə adı JavaScript olub. Nəyə görə JavaScript olub? Həmin ərəfələrdə Java proqramlaşdırma dili olub. Onun adından oğurlanıb adı JavaScript olub. Yəni yalnız adları oxşar. Java və JavaScript. Amma kod strukturları falan tamam fərqlidir. Yəni onu qarışdırmayın. 95-ci ildə yaradılıb, Brandon Eich tərəfindən yaradılıb, Netscape şirkəti adı altında ilk adı Mocha, LeafScript, daha sonra JavaScript. Bura belə. JavaScript ümumiyyətlə nə üçün yaradılıb? Hər hansı bir web sayta daxil oluram. Məsəl üçün, contact.com yazdım. Contact.com ümumiyyətlə hər hansı bir web sayta daxil olduq. Burada şəkil, video falan yazılar görürük. Bunlar HTML yaradılıb, düzdür, elementlər. Daha sonra dizayn görürük. Bunlar CSS ilə verilir. Bir də var funksionallıq və event, interaktivlik əlavə etmək. Bu nə deməkdir? Məsəl üçün, harasa klikləyirəm, ora daxil oluruq. Məsəl üçün, gəldim bura. Məsələn, input-a orada məlumat yazıram. Yazıram iPhone. Yazan kimi gəlir. Bu JavaScript. Məsəl üçün, kliklədim iPhone-da. Klikləyənə gedir iPhone-u tapır. Bu JavaScript-dir. Hər hansı bir event, hadisə əlavə olunur. Açsın bilirəm ki, kliklədim. Məsəl üçün, burada daxil olur, registrasiya olursan, login olursan, bunlar hamısı JavaScript-dir. Gəldim bura, məhsulun üzərinə klikləyirəm, JavaScript-dir. Məhsulun buradan rəngini falan dəyişirəm, JavaScript-dir. Məhsulun buradan ayını seçirəm, JavaScript-dir. Sevimləri əlavə edirəm, aylara bölüb faizini hesablayıram, hamısı JavaScript-dir. Səbətə əlavə edirəm, səbətdən təsdiqləyib alıram, kart məlumatları da hamısı JavaScript-dir. Yəni burada nəticədir, funksiyalıq və event əlavə olunur. JavaScript-i ilk öncə deməli yaratmaq üçün gəlirik bura. Mən bura çoxlu script qoyuram. Script.js. JavaScript-i HTML-ə qoşmaq iki yolu var. Əvvəllər həmişə biz burada qoşurduq. Məsələn, body'də bütün kodlar yazılır, düzdür. Ekrana görsəniz body'də yazılır. Əvvəllər həmişə belə qoşurduq. Gəlirdik bura, script source yazırdı və buradakı adı ora yazırdı. Əvvəl belə qoşulurdu. Səbəbi nədir? Proyekt işə salınanda, run olunanda nə olur? Birinci HTML kodları işləyir, daha sonra CSS kodları işləyir, daha sonra JavaScript kodları işləməlidir. Nəyə görə? Birinci elementlər yaranmalıdır. Sonra həmin elementlərin dizaynı formalaşmalıdır. Ondan sonra həmin event və funksionallıq ona verilən işləməlidir, düzdür. Ona görə həmişə body-nin ən aşağısına yazılırdı. Amma hal-hazırda şirkətlərdə software engineer kimi gəlib hit taginin içində CSS-i falan qoşandan sonra həmişə hidin ən axırına qoşulur. Amma bir şərtlə. Gəlirəm script taginə burada atribut yazıram, defer. Defer atributu neyinir? HTML CSS kodlarının run olunmağının yüklənməsini gözləyir. Ondan sonra JavaScript kodlarının işləməyini təmin edir. Defer atributu budur. İki yolu var, amma ən çox hal-hazırda bununla qoşulur. Yəni burada qoşulmağını da görsəz bilməyin ki, səhvdir. Amma daha pro versiya budur. Şirkətlərdə bununla qoşulur. JavaScript-i qoşduq. JavaScript ilk öncə variable-lardan başlayacağıq. İngiliscə variable, Azərbaycan dilində dəyişənlər. Bu nə deməkdir? Burada üç cür dəyişən var. Var, let, const. Birinci vardan başlayacağıq. Var, məsəl üçün, bura gəlirəm, bir dənə istədiyim şey yazmışım. Number yazdım. Bərabərdir 5. Burada yazılan number, burada yazılan, məsəl üçün, koda aid bir adlandırmaq. Məsələn, bura adam adı yazsam, bura gəlib name yazaram. Bura login-də username aid bir şey yazsam, bura gəlib username yazaram. Yəni, adlandırmanı ona uyğun qoyuram ki, digər proqramist özümüzü onu başa düşək.
Burada məsələn nə edirəm? Bax dəyişənlərdə var number bərabərdir 5. Burada 5-i number-a mənimsədirəm. Bu nə deməkdir? Bundan sonra mən 5-i harda istifadə eləsəm, gəlib number-ı çağırsam 5-i istifadə etmiş olacağam. Biz JavaScript-də bir uzun müddət konsoldan istifadə edəcəyik, console logdan. Console log nədir? Məsələn, gəldim bura, konsolda görüm. Gəlirəm bura console.log yazıram. Bunun qısa versiyası LG yazanda log çıxır. Enter-ə bastım, qısa versiyası budur. Mən 5-i gəlib konsolda görmək üçün bura number yazıram. Çünki artıq 5-i mən number-a mənimsətmişəm. Konsolda görmək üçün daxil oluram bura. İkinci kodumuzu run edəyək. JavaScript çox maraqlı mövzudur. Çox vaxt dərsdə görürsünüz və JavaScript-dən hər şeyin başlanğıcı başlayacaq. Bunu yaxşı bilsəz, TypeScript-i yaxşı bilərsiniz. TypeScript-i 2-3 gün öyrənəcəksiniz, bunu yaxşı bilsəz. Bunu yaxşı bilsəz, React-lara hak girəsiniz. React-ı yaxşı öyrənsiniz, Next-i bir həftə öyrənsiniz. Hamısı bir-birinə eyni şeydir, eyni strukturdur. TypeScript JavaScript-in daha pro versiyasıdır. Çünki JavaScript bəzi errorlar çıxır. TypeScript-də amma həmin errorların qarşısını ala bilir. Kodumuzu run elədik. Konsolda görmək üçün gəlib sağ klik edirəm və yaxud Ctrl+Shift+C edirəm qısa versiya. Inspect açıldı, düzdür? Konsolu promoy açmaq üçün bir dəfəyə Inspect-dənsə, məsələn, bura gəlib Inspect bastım. Buradan gəlib konsola girirəm, düzdür? Bunun daha qısa versiyası budur. Ctrl+Shift+C bastım, avtomatik konsol gəlir. Artıq görəcək, o 5-i burada görürüm. Mən konsola 5 yazmamışam, number yazmışam. Çünki 5-i number-a mənimsəmişəm, number-a çağırdım, artıq 5-i gördüm. Konsolda nə üçün istifadə olunur? Yazdığımız kodların burada errorlarını görürük. Yazırıq, axırda konsol verirəm. Error varsa konsol görürəm ki, məsələn, bu nə errordur falan. Ümumiyyətlə, errorları yoxlamaq üçün konsoldan istifadə olunur. JavaScript-in bir yarısına kimi biz konsoldan istifadə edəcəyik. Əgər ekranda dokumentdə heç nə eləməyik. Mövzular elədir ki, bir müddət konsol istəmirik ki, yəni mövzuları biləsiniz. Daha sonra dəyişənlər 3 dənədir. Var, let, const. Nə üçün istifadə olunur? Məlumat saxlamaq üçün istifadə olunur. Gələcəkdə başqa mövzu keçəcəm. Ərrəylər, obyektlər var. Onu daha çox məlumat saxlayırıq. Buradan fikir verirsiniz, bir dənə məlumat saxladım, 5. Onun üçün burada bu formada yazılır. Birinci vardan başlayaq. Var ən köhnə dəyişəndir, ən problemli dəyişəndir. İstifadə olunmur. Yoxsa var deyə göstərirəm. Məsəl üçün, mən burada gəlib 5-in dəyərini dəyişmək istəyirəm. Bunu 2 cür eləyə bilərəm. Gələrəm bura, həm yaza bilərəm var, number bərabərdir, məsələn, 7. Mən bu dəyəri gəlib görmək üçün yenidən gəlib konsolu number-ı təzədən çağırıram. Gəlirəm üçün konsolu number-ı çağırıram. 1-2 dərs biraz qarışıq gələcək. 3-cü dərsdə tutacaqsınız hər şeyi. İlk dəfə belə şeylə tanış olursunuz. Ona görə biraz çətin gələ bilər. Amma çox asan dərsinə başlanır. Number-ı dəyişdim, gəlib təzədən number-ın dəyərini verdim ki, burada görün konsolu. Gəlib baxıram, 7-ni gördüm. Düzdür? Var-ı necə dəyişdim dəyərini? Var number bərabərdir 7. Həm də belə dəyişə bilərəm. Number bərabərdir, məsəl üçün 10. Həm də belə dəyişə bilərəm. Gəldim konsolda. Number çağırıram. Baxıram ki, dəyəri 10 oldu. Varı, yəni 2 cür dəyişə bilərik. Var number bərabərdir, məsəl üçün filan şey, bir də number bərabərdir filan şey. Bu var haqqında məlumat. Ən köhnəsi vardı, ən problemlisi vardı, istifadə olunmur. İkinci dəyişənimiz let-dir. Bunu silmirəm ki, burada let yazıram. Məsələn, yazdım let number bərabər 5. Bunların hamısını silirəm, təzədən yazıram. Gəlib konsolda baxıram, number-ı təzədən görürüm. Düzdür? Let 2013-ün 15-ci ildən sonra gəlib, varın yerinə gəlib, varın daha təkmilləşdirilmiş versiyasıdır. Varda olan problemlər let-dən aradan qaldırılıb. Let-in dəyərini dəyişmək istəyirəm. Necə dəyişə bilərəm? Bir cür dəyişmək olur. Məsələn, gəlib birinci vardı necə yazmışdı? Yazmışdıq, məsələn, var bərabərdir filan şey. Burada yazıram let number bərabərdir, məsələn, 8. Gəlib konsolda number verirəm. Baxıram ki, konsolda error çıxır. Səbəb nədir? Let deyir ki, məndə eyni adlı dəyişəni yarada bilmərsən. Burada number yaratmışsan, təzədən gəlib burada number yarada bilmərsən. Let bunu deyir. Amma varda bu olur. Düzdür? Letin dəyərini bir cür dəyişə bilərik. Yalnız belə. Number bərabərdir 8. Məsələn. Qarşısına let yazmışsan. Bir cür olur. Gəlib baxıram, dəyəri dəyişdi. Aydındır burada. Üçüncü dəyişənimiz, əsas dəyişənləri başa düşsək, gerisi rahat gələcək. Üçüncü dəyişənimiz constdur. Bura gəldim constdur. Bunları silirəm.
Gəlib konsola baxıram, number'ı gördüm 5. Cons Constun dəyərini dəyişmək olmur. Bir şeyi yaradırsan, deyirsən bu heç vaxt dəyişməyəcək, yəni dəyişməyəcək belə qalacaq. Onu constla yaradırsan. Dəyişməzdir, sabitdir. Məsəl üçün gələ yoxlayaq. Yazıram const number bərabərdir. Məsəl üçün 10. Gəldim bura. Konsolda number çağırıram, baxıram, dəyişməyəcək, error verir. Const deyir ki, yəni mənim dəyərimi dəyişə bilmərsən. Həmçinin gəlib burada belə də yazsam, yenə də dəyişə bilmərəm. Gəlib baxıram, olmur. 3 dənə dəyişənimiz oldu. Hər dəfə təkrar edirəm, biraz bezdirici olacaq, prosta beynimizə girmək üçün. Dəyişənlər ingiliscə variable-dur. 3 dənə dəyişənimiz oldu. Hansılardır? Var, let, const. Ən köhnəsi vardı, ən problemlisi vardı, istifadə olunmur. 2015-dən sonra let ilə const gəlib. Letin dəyərini yalnız bir cür dəyişə bilirik. Qarşısına let yazmayaraq. Constun dəyərini dəyişə bilmirik. Bura kimi aydındır? Aydın olur. Tamam, okey. Bura keçdi. Gəldik bura. Gəlib 3 dənə dəyişən yaradıram. Məsələn, var A bərabərdir 5. Let B bərabərdir 6. Bir də yazanda çalışın, problem olmur ha. Prosta yazışdıqca belə daha səliqəli çıxır. Hamı belə yazır. Ara qoyursan yazırsan, bitki yazmırsan. 6. Bir də const C bərabərdir 7. Məsəl üçün. Bu niyə göyərdi? Niyə göyərdi? A, B, D yazdım. C bərabərdir 7. Niyə göyərdi? Gəl üçünə konsola versəm, 5, 6, 7-ni görəcəm. Düzdür? Bu dəyişənlər qlobalda yaradılıb. Qlobal nədir? Yəni hər yerdən əlçatandır. Biri var blokda yaradılıb, biri var qlobalda. Blok mötərizə içində yaradılan dəyişəndir. Qlobal isə yəni heç bir mötərizə içində, bax bunların heç biri mötərizə içində deyil. Bu qlobal adlanır. Bir də var blok. Blok skop. Skop ingiliscə tərcümədə mötərizə deməkdir. Bir də var blok. Məsəl üçün, cəb bunların içində konsolda versəm, A, konsol B və konsol C yazıram. İçində görəcəm ki, 5, 6, 7 görsən. Nəyə görə? Qlobalda yaratmışam, qlobalda çağırmışam. Bunları bir dənə diqqətlə tutun. Tutmasaz yerində verin sualı. Buranı çox təkrar edirəm, biraz. Hər şey buradan bilmirsiniz ki. Qlobalda yaratmışam, qlobalda çağırmışam, işlədir. Okey. Gəlib bir dənə blok skop yaradıram. Məsəl üçün, bunu başa düşməyəsiniz, bunu sonra keçəcək. Bir dənə blok skop yaradıram. Gəlirəm bu 3 dənəsini buradan götürürəm. Qoyuram bunun içine. Üçünü də mötərizə içində yarat. Burada bir dənə true verəcəm. Bunları fikirləyin. Buranı götürdüm. Gəldim aşağıda çağırdım. Bax, blokun içində yaratmışam, yəni mötərizənin içində. Amma qlobalda çağırmışam. Bunu da silirəm. Gəlirəm, baxıram konsola. Baxıram 5 işlədi. Var işlədi. Varı sən blokda yarat, sən qlobalda yarat. Hardan çağırırsan, çağır konsoluna. O hər yerdən əlçatan. Bu da problem. Ona görə var istifadə olunmur. Blokda yaratdığımız var işlədi. Bu aydın. Bunu atıram, siləcəm. Bunu da gəlib buradan atıram, siləcəm. Gəlib leti yoxlayırıq, B-ni. Baxırıq ki, B is not defined deyib, B təyin olunmur. B-ni tanımır. B-ni tapa bilmir. Let blok skopdur. Yəni letin gəlib dirənəcəyi yer blok mötərizədir. Yəni leti qlobalda yarat, qlobalda çağır işləyir. Amma leti gəl skopun içində yarat, get qlobalda çağır, işləməyəcək. Letin də yəni problemli ilişdiyi yer, yəni buradır. Bura kimi aydındır. Leti atdım, siləcəm. Onu da atdım, siləcəm. Gəldim C-ni yoxladım, constul. Constul letin eyni qaydada. Blok skopdur. Yəni qlobalda çağır, yarat işləyəcək. Amma gəl skopda yarat, çağır işləməyəcək. Bura kimi aydındır. İndi siz də bunu qaytardım. Bunu qaytardım. Gəldim. Buranı açdım. Arada belə sual verəcəm. Biz yoxlayacam. Mən bunu niyə belə elədim? Konsola cavabla çıxar. Fikirlidir, yəni səhv olacaq şey. Prosta fikirləşməyin ya. Hamı çıxacaq. Sizdən, səndən. Var, skopun içində dəyişənləri yaratmışam. Var, let const. Başa düşürsən?
JavaScript biraz çətin gələ bilər. Hə? Çətindir, bilirəm. Diqqətlə bax da prosta. Varlet, bax dəyişənlərimiz var. Varlet const haqqında məlumat verdim, düzdür? Yadda qaldı nə idi? Ən köhnəsi hansı idi? Görürsən səhv deyirsən. Var. Ondan sonra hansılar yaranıb? Çətin gələcəksə 1 saat, 4 saat ayır öyrənəcəksən. Allah açar budur. Ondan sonra nə yaranıb 2015-də? Letnan const. Onlar haqqında məlumat verdim. Hansını necə dəyişmək olur? Düzdür? Yadda qaldı. Qalmasa videoya baxarsan. Video biraz uzun olacaq, bölüb şey eləyəcəm. Sən dedin, üçü də konsola çıxacaq. Siz dediniz, üçü də konsol. Hə. Sən də deyirsən ki, bilmirəm. Ümumiyyətlə. Onda bax, keçsin. Cavab gəlib baxıram, üçü də çıxdı. Çünki hamısını, yəni skopun içinə yazmışam, skopun içinə çağırmışam. Burada yəni eyni levelləri, belə deyim. Gəlib belə bir şey eləyirəm. Üçünü də götürürəm, qlobalda yazıram. Gəlirəm, skopun içində çağırıram. Yenə nə olacaq? Bir dənə var işləyəcək. Gəlib baxıram. Üçü də işlədi. Ctrl F5 atıram. Üçü də işlədi. Qlobalda yaradırsan, skopda çağırırsan, skopda gəlib çağırırsansa üçü də işləyir. Amma skopda yaradıb qlobalda çağıranda yalnız var işləyir. Aydın oldu. Letlə const yadda saxlayın blok skopdur. Yəni mötərizənin içində yaratdım, çöldə çağırdım, işləmir. Bura kimi aydındır? Tamam. Gəlirəm function scope yaradıram. Function falan hələ demirəm nədir. Bir dənə belə strukturu baxaq. Gəlirəm bura. Bir dənə function yaradıram. Məsələn, bura gəlirəm. 3 dənəsini qoyuram bura. Var nə oldu? Burada işlədi. Var hər yerdə işlədi. Hələ ki gördünüz, hər yerdə var, yəni özünü çıxarır ortaya mən varım. Bunu buradan götürdüm, koydum da. Bunu da silirəm. O blok scope idi, bu function scope'dur. Function nədir? Gələcəkdə deyəcəm. Kiçik məlumat verim nədir? Bir dənə üzrü videonu da yazdım. Videonu davam elədik. İndi function scope'da yaratdım. Gəlirəm, konsola baxıram. A is not defined. A nə idi? Var. Varın da gəlib dirənəcəyi yer functiondur. Var artıq functionda tanınmır. Yəni gəlib varı function içində yaradırsan, dəyişəni. Globala çağırırsan, varın dirəndiyi yer budur. Var hər yer işləyir, burada dirəndir. Yadda saxlayın ki, var function scope'dur. Gəldim, varı atdım commentə, buradan da atdım comment. Gəlib letə baxıram, eyni qayda. Const da eyni qayda olacaq. Yəni letlə const onsuz da blokda, blok scope'da is not defined verirsə, functionda 100% verir. Gəlib constda yoxlayıram, eyni qayda. Bura kimi aydındır. Qayaqki söhbətdə burada yəni eyni eləyirəm. Bunu buradan götürdüm. Koydum bura. Bunu buradan götürdüm. Koydum bura. Cavab nə çıxar? Sizdən. 2'dir. Hə? Hə, düzdür. Function yaradanda hələ ki kodumuz tamamlanmır, ona görə konsola üçün görsənmir. Function haqqında məlumat verin. Kiçik, amma bu sonra keçəcəm. Function nədir? JavaScript-də kod yazırsınız. Məsəl üçün bir dənə kod yazacaqsınız, səbətə əlavə etmək. Məsələn, hansı telefona klikləyəndə səbətə əlavə olunsun, orada sayını azaldıb çoxaldırsan falan. Bu eləyir, məsəl üçün 250 sətr kod, düzdür? Bundan başqa yerlərdə istifadə edəcəksən, məsələn, bu koddan. Gəlib onu kopyalayıb, təzədən həmin yerdə qoyarsan, 250 sətr kod orada da olacaq. Burada çox kod olur. Bunun qarşısını almaq üçün bir dənə function yaradılır. Function içində gəlirsən, həmin 250 sətr kodu orada yazırsan. Sonra başqa harda istifadə edəcəksən həmin 250 sətr koddan? Onu gəlib sən insən. Function adı nədir? Bu function adıdır. Calculate məsəl üçün. Burada istədiyin adı yaza bilərsən. İçindəki prosesə uyğun adlandırmasını verirsən. Məsəl üçün burada gəlib adam adı çıxacaq bir kod yazsan,
Bura yazsam məsəl üçün username falan. İndi burada hesablama gəlsə mən calculate yazdım. 250 sətr kod yazdım. Bundan başqa bir istifadə etmək üçün function içində yazdım. Həmin kodu başqa bir istifadə etmək üçün bir dənə gəlib function adını həmin yerdə çağırırsan 250 sətr kodun yerinə. Və gəlib mən bunu yazıram. Calculate diyor. Artıq bunun içindəki kodu istifadə etmək üçün bir dənə bunu yazıram. Bu 250 sətr kodu şeydə əvəz edir. Gəlib baxıram bitir işləri. Dedi blokda bayaq demişdim bitir işləyəcək. Burada da bitir işlədi. Function bir də içində yazdığın kodun işləmək üçün functionu çağırmalısan. Bunu sonra keçəcəm, bu kiçik məlumat verir. Yəni birdən qabağınıza çıxar kod yazarsınız, bunun içində düz yazmısınız, amma ekranda heç nə görsənmir. Yadda saxlayın ki, function adını gəlib çağırmalısan. Çağırmasan function heç bir, yəni funksiyonalıq daşımır. Elə bir heç nə yazmalısan. Gəlin bura. Konsolu buradan götürdüm, qoydum. Qoymuram onu. Bura seçdikdə aydın. Yadda qaldı. Let-lə const block scope-dur, var function scope. Yəni let-lə const-un ilişdiyi yer block scope-dur, varın da ilişdiyi yer, dirəndiyi yer gəlib function scope-dur. Buranı çox təkrar edirəm ki, buranı tutacaq, digərlərini rahat tutacaqsınız. Bura belə. Gəldik konsolu əvvəldə çağırmağa. Bunu təzədən qaytarıram onda. Bunu silirəm. Buranı səliqəyə salır. Üçün də gəlib sonradan konsola verəndə nə olurdu? Cavab 5, 6, 7 çıxırdı. Düzdür? Gəlib belə bir şey eləyəcək. Bir başlayaq da. Bunun hamısını silin təzədən başlayaq. Gəlin bura yazıram let a bərabər 5. Konsolu bundan sonra çağıranda 5-i görürdük ekranda. Mən gəlib konsolu burada çağırıram. Yazıram a. Cavab nə çıxacaq? Error. Yəni ki, deyir ki, mən A-nı tanımıram. Nəyə görə? 6-cı sətirdə A yaradılıb, amma mən gəlib 3-cü sətirdə A-nı tapmağa çalışıram. Yəni, birinci yaranmalıdır ki, sonra mən bunu çağıra bilim. Düzdür? Nə ilə yaratmışam? Let-lə. Konsolu let-dən yəni əvvəl çağıran let-lə yaradanda error verir. Deyir, yəni mən tanımıram belə məsəl, görmürəm, yəni yaradılmıyor. Gəlib bunun yerinə const yazır. Const. Gəlib baxıram eyni error. Constda da eyni söhbət. Gəlib var yazıram. Varda error çıxmadı. Undefined çıxdı. Undefined müqayisəni keçəcəm. Nədir? Undefined təyin olunmuyor. Yox, tamamlanmıyor demək. Təyin olunmuyor, yox, tamamlanmıyor. Undefined. Nə deməkdir? Var verim ən köhnə dəyişən, ən problemli dəyişəndir. JavaScript yaradılanda vara bir dənə belə şərait yaradılıb. İstəyirsən bunu 6-cı sətirdə, istəyirsən 6000-ci sətirdə yarat. Fərqi yox. Var bilsiz nə olur yaradılanda? Bu hissə var ha. Harada yaradırsan yarat. Bərabərdən soldakı hissə, bu hissə, həmişə qalxır ən birinci sətrə, amma sən onu görmürsən. Arxa planda elə işləyir. Sən gəlib amma konsolu üstə çağırmısan axı. Təsəvvür elə bu hissə qalxıb bura. Var həmişə harada yaratsın, bu hissə bərabərdən əvvəlki hissə qalxacaq bura, arxa ekranı siz onu görmürsünüz. Konsolda gəlib burada çağırmısan. Konsolda A-nı oxuyur, buranı oxuyur da düzdür. Görür ki, tamamlanmayıb baxı, bərabərdir 5 falan yazılmayıb. Ona görə cavab undefined çıxır. Vardı ona görə belə bir cavab çıxır. Aydın oldu burada. Buna ingilis dilində adı, ümumiyyətlə proqramlaşma hosting deyilir. Belə yazılır. Hamısını orada yazmışam, atacam. Hosting. Bu özündən əvvəl bir şeyi çağırmaq adlanır. Hosting. Burası aydındır. Tamam. Sonra gəldik yazılı üstlərinə. Gəlirəm yazıram let, numberlardan çıxaq, başlayaq textlərə. Məsəl üçün, bura yazıram user name bərabərdir. Rəqəm yazanda belə yazırsınız da məsəl üçün. Amma yazan, text yazanda dırnaq açırsınız, dırnağın içine yazırsınız. Məsələn, bura user name yazdım. Yazıram, məsəl üçün, Rufat deyəcəm, məsəl üçün, belə bir şey yazdım. Nikimdir, məsəl üçün. Həmişə yazılar dırnaq içində yazılır. Gəlirəm konsolda username-i çağırıram. Gəlib konsolda baxıram. Artıq fikir verilirsə, dırnaq içində yazılan yazılar ağ rəngdə çıxır. Amma dırnaq içində yazılmayan yazılar isə göy rəngdə çıxır. Göy rəngdə yazılan burada görünən şeylər number-dır. Tipi number-dır. Number, type deyirlər tipi. Amma dırnaq içində yazılanların type-ı string-dir. String yazı demək, text deməkdir. Yenə bunun eyni qaydada gəlib, yəni dəyərini dəyişə bilirəm. User name, məsəl üçün, bərabərdir. Yazıram
Saat məsəl üçün 111. Gəlib konsolda təzədən verəndə baxıram ki, dəyişdi. Bu bayaqkı numberla dəyişən eyni söhbət. Bura kimi aydındır. Tamam. Burada var, iki dırnaq var, tək dırnaq var, bir də tərs dırnaq var. Bunların fərqini deyəcəm. Gəldik bura. Birinci iki dırnaqdan başlayaq. İki dırnaq. Gəl konsolda username-i verirəm. İki dırnaqdan sonra gəlirəm bura. Bura belə bir şey yazım. Şimdi yazıram I am a doctor. I'm a doctor. Gəl username burada məsələn şey yazım, info verirəm. Adını belə qoyuram ki, uyğun olsun. Burada da info çağırıram. I'm a doctor'u gördük. Düzdür konsolda. Bu iki dırnaqla yazılır. Bura fikir verdiniz. İngiliscə yiyəlik haldan istifadə edelim. Düzdür. Gəlirəm bunu tək dırnaqla yazacağam. Tək dırnaqla. Qoyanda error verəcək. Tək dırnaqla yazanda burada da var axı bu dırnaqdan. Artıq onu götürmür. Yəni tək dırnaqla cüt dırnağın işləmə səbəbi budur. Belə bir yazı yazanda cüt dırnağın içində yazmalısınız. Gəlib baxıram konsola artıq oxunmayacaq. Bura kimi aydındır. Daha sonra bir də var tərs dırnaq. Tərs dırnaq ESC düyməsi var. ESC-in altındadır. Basıram tərs dırnaq açılır. Gəldim həmin yazını qoydum bura. Burada da işləyir. Cüt dırnaqla tərs dırnaqda bu yazı işlədir. Bura kimi aydındır. Deyərsiniz cüt dırnaqla tək demirəm ki, buna ağzım yoxdur. Cüt dırnaqla tək dırnağın fərqi nə? Keçdik buna. Məsələn, gəldim bura, buradan enter. Baxıram, nəzərə aldı. Hansıdır? Tərs dırnaq. Qayıtdım bura. Bunu buradan götürdüm. Gəlirəm bura. Bura cüt dırnaq qoyuram. Baxıram, nəzərə almır. Error verdi. Bundan bir digər fərqi də budur. Dırnaqlar haqqında sual var. Yox. Tamam. Bu da belə. Keçdik yazılış tiplərinə. Fikir verdinizsə, bayaq belə bir şey yazdım. Let user name. Name'in nızın böyüklə yazdım. Bərabərdir. Məsəl üçün Rufat. Tamam. Bu yazılış tipi nədir? Camel case. Camel nədir? Dəvə. Dəvənin belində var belə. O ad yaddan çıxır. Dəvənin belində. Bu camel case yazılış istifadə JavaScript-də bu text yazanda, solunda adlandırma verəndə, əgər bir neçə söz birləşibsə, məsələn, user başqa sözdür, name başqa sözdür, iki söz birləşibdir. Camel case yazılış tipində bir neçə söz birləşibsə, birinci sözün bütün hərfləri balaca yazılır. Ondan sonra ona birləşəcək hər sözün ilk hərfi böyük yazılır. Bu camel case-dir, yazılış tipidir və JavaScript buna istifadə edilir. Məsələn, üç sözün birləşməsini yazıram. My birinci söz balaca. Ondan sonra ona birləşəcək hər sözün ilk hərfi böyük yazılır. Camel case, my username. Bura kimi aydındır. Tamam. Sonra var Pascal case. Pascal case də hər sözün ilk hərfi böyük yazılır. Bundan JavaScript istifadə olunmur. Prosta məlumat verirəm ki, bilin. Camel case istifadə olunacaq. Sonra var Snake case. Bu da istifadə olunmur. Bunlar C#, Java falan, Python, onlarda istifadə olunur. Biz yazılış tipini göstərən məlumatınız olur. Var Snake case. Məsəl üçün, bu necə yazılır? User altdan xətt name. Hər sözdən sonra, hamısı balaca yazılır və hər sözdən sonra altdan xətt qoyulur. Bu Snake case-dir. Bunlar haqqında məlumat almaq üçün gəlirəm, bura yazıram. Məsəl üçün, Snake case. Gəldim bura. Göstər. Bax. Video nə qədər çəkdi? Videonu bölüb. Yox, bunu YouTube-a atacam da. Yarım saat video. Bax, camel case göstərir. Birinci söz balaca, ona sonra birləşəcək hər söz ilk böyük. Pascal case, hər sözün ilk hərfi böyük. Kebab case var, hər söz balaca, ortadan xətt qoyulur. Snake case var, hər söz balaca, hər sözdən sonra altdan xətt qoyulur.
Screaming Snake case var. Tüm sözlər böyük. Hər sözdən sonra altdan xətt. Train case name var. Hər sözün ilk hərfi böyük, hər sözün sonra böyük. Bir də uppercase bu heç. Bizim istifadə edəcəyimiz camel case baş keçirəm. Prosta burada məlumat yığdıq ki, bunlar nədir? Belə. Getdi, bura gəldi. Yazılı kifar haqqında sual var indi. Yoxdur. Başa düşdünüz bura kimi? Hə? Bu belə. Tamam. Dırnaqları dedim, camel case'i dedim. Keçdik dialoq metodlarına. Bir sürü dialoq metodlarımız var. Məsəl üçün, gəlib bura yazıram alert. Bu birincisidir. Gəlib bura, məsəl üçün yazdım hello. Alert bildirişdir. İstifadəçi məlumat vermək üçün istifadə olunur. Gəlib baxıram ekrana. Yuxarıda bildiriş çıxması hello. Alert yalnız istifadəçi, yəni biz saytə girmişik, yəni biz user buna istifadə edirik, düzdür? İstifadəçi yalnız məlumat göstərmək üçün istifadə olunur və geriyə heç bir cavab qaytarmır. Necə yoxlaya bilərəm bunu? Gəlirəm alertü bir dənə dəyişənə təyin edirəm. Let, məsəl üçün info, xəbərdir alert, düzdür? Gəlib konsolda infonu çağırır. Gəlib baxıram. Səhifəni yenilədim, OK-yə vurdum, cavab undefined. Geri heç bir cavab qaytarmır. OK-yə vurulandır. Yalnız istifadəçi məlumat vermək üçün istifadə olunur. Alert. Bu belə. İkincisi var prompt. Prompt nədir? Prompt istifadəçi məlumat almaq üçün istifadə olunur. Məsəl üçün, adınızı daxil edin. Düzdür? Gəlib baxıram. Səhifəni yenilədim. Promptda fikir verir, artıq bir input yarandı burada. Adınızı daxil edin. Mən gəlir adımı daxil edirəm. Məsələn, Rufat. OK-yə vuranda cavab string formasında gələcək. String nədir? Bayaq text dedimi? Hə. Keçəcəm onların nədir? Data tipləri də onları keçəcəm. Number, string, undefined, boolean, null. Hamısını keçəcəm indi. Promptun içində nə yazırsınızsa yazın. İstəyirsiniz 5 yazın. İstəyirsiniz nə yazırsınız yazın. Cavab həmişə bura string forması, string tipində gələcək, ağ rəngdə gələcək yəni. OK-yə vururam. Əgər OK-yə vuraramsa, cavab string gəlir. Gəldim buranı, cancel-a vuranda null gəlir. Null boş deməkdir. İçi boş məlumat. Tamam. Prompt nə oldu? İstifadəçi məlumat alır. OK-yə vurularsa cavab string formasına gəlir. Nə yazırsan yaz içinə OK-yə vuranda cavab string formasına gəlir. Cancel-a vuranda cavab null gəlir. İçi boş. Bura kimi aydındır. Alert yalnız istifadəçi məlumat göstərir. Geri heç bir cavab qaytarmır. Bir də var confirm. Confirm istifadəçidən yalnız hə yox cavabı alır. Ora sən öz istəyə uyğun cavab yaza bilmərsən. Məsələn, ona uyğun da sual olur. Məsələn, bu gün dərsə gələcəksən, məsələn, Azərbaycan da yazıram, yəni şey eləməm. Bu nədir? Ya hə verəsən, ya da yox cavab verəsən, düzdür? Bunu confirm ilə edirsən. Gəldim buranı yenilədim. Confirm-də fikir versə artıq input falan yoxdur. Ya OK var, ya da cancel var. OK-a vuranda cavab yəni true, yəni hə gələcəm. Cancel vuranda artıq negativ cavab verirsən, yəni yox gəlməyəcəm. OK-yə vurdum, cavab true gəldi. True hə deməkdir, keçəcəm. Cancel-a vuranda cavab false gələcək, yəni yox, negativ cavab. Yox, bu da belə. Bunların nə oldu? Dialoq metodları. Yadda qalır. Yəni eləyə biləcəyim ən açıq formada başa salınır. Çünki bir çox yerdən məlumat toplamışam. Yəni çalışıram. JavaScript biraz başdan çətin gəlir. Çalışıram çox hər şey lordi dediyim ki, tutasın. Bu da belə dialoq metodları. Bir dənə bura baxın, buna uyğun keçirəm ki, problem olmasın. Bunları dedim. Skopları dedim. Bunlara qızım oxuyarsınız dedim. Data tiplərindən keçirik. Data tipləri, data types. Data tipləri ikiyə bölünür. Primitive preference. Data tipləri gəldim. Primitive and reference. Data tipləri ikiyə bölünür. Primitive tiplər və reference tiplər. Birinci başlayaq primitiv tiplərdən. Bunu sildim. Tam siləcək qalsın burada. Düşdüm aşağı. Birinci primitiv tiplərdən başlayaq. Belə yazdım.
Primitiv tiplər 5 dənə. Birincisi nədir? Number. Məsəl üçün, gəldim left A bərabərdir 5 yazdım. Konsola gəldim, baxdım. Number'ı verdim. 5'i gördüm. Gördük. Səhv yazmışam. Çünki burada A yazmışam. Yəni burada nə yazmışsa bunu orada çıxarmalısınız. Cavabı gördüm 5. Görürəm bu nədir? Number'dır. Bu tipi yoxlamaq üçün neymiş? Gəlirəm konsolda type of yazıram. Ara qoyuram son. Type of yəni buradakı dəyişənin saxlanılan məlumatın tipini yoxlamaq üçün istifadə olunur. Gəlib baxıram. Cavab number çıxdı. Primitiv data tipləri nə idi? 5 dənə idi. Birincisi number keçirdik. Tipini yoxladı number. Sual var bura kimi. Tamam. İkincisi gəldik. İkinci tipimiz, type'ımız stringdir. Məsəl üçün, ona uyğun ad qoyuram. User name. Text qoyaq da, məsəl üçün, text. Bura gəldim, string necə yazılır? Dırnaq içində 3 cür yazıla bilər. Tək, tərs və cür. Məsələn, bura hello yazdım. Gəldim burada onun type'ını yoxlayıram. Cavab string çıxdı. Type'ı stringdir. Gəlib belə çağıranda isə burada nə yazılıbsa o çıxır. Tamam. Ağ rəngsə string. Bura kimi aydın. Tamam. Nə deyəcək? Hə. Cavab nə çıxar? Sizə nə çıxar? Hə? Type'ını yazmışam, type'ı nə çıxacaq konsolda? Səndə. Dırnağın içində 5 yazmışam. Səndə. Səndə. Sən bax ya. Çətindir, çətindir. Prosta Allaha and olsun, bundan o tərəfə başa salacaq insan hələ mən belə başa salmayıb, onu demək istəyirəm. Əlimdən gələn çox şey qoymuşam ortaya. Yəni bunu yığmaq üçün bir 4-5 ayım gedib də, yəni çox lor dildə başa salmış, başa düşəsiniz. Qalanı sənlik belə deyim. Bunu videoda çəkib qoyuram, buna 5-6 dəfə baxsan başa düşəcəksən. Yəni bunun o tərəfəsi yox. Gəldik bura. Baxıram tipinə string. Çünki dırnaq içində yazmışam, düz demişdiniz. Düz. Yəni dırnaq içində yazsan yaz, type string olacaq. Bura kimi aydındır. Hə, nə text? Burada, hə. Bunun burada çıxacaq cavaba aidiyyatı yox. Bu bir sən nədir? Adlandırmadır yalnız. Burada nə yazmışam? Məsəl üçün string. Ona uyğun ad qoyuram ki, başa düşün. Məsələn, bura gəlib belə deyim də, user name yazıb, bura mən gəlib eş yazsam işləyəcək. User name yazıram. Baxıram, kod işləyir. Okay. Bu yalnız adlandırmamı buna uyğun eləyirəm ki, başa düşülsün. Məsələn, user name 5 ola bilməz. User name hər hansı bir ad ola bilər. 5 number ola bilər, ABC ola bilər, nəsə belə bir şey. Ona uyğun adlandırmadır. Bunun adiyyatı yoxdur, yəni konsolda nəsə dəyişir. Yalnız adlandırmadır. Bura kimi aydındır. Nəyə keçdik? Number string. Başa düşdünüz? Dırnağı nə rəqəm də yazsaz, o yenə string olacaq. Tamam. Nəyi? Stringi? Yox. Qızaracaq, error verəcək. Məsələn, bura gəldim, hello yazdım. O deyək ki, hello is not defined, yəni tanımır. Bura belə. String number'ı keçdik, boolean var. Boolean nədir? Boolean true false'dur. Ya hə, ya yox. Cavab budur. Necə yaza bilərik onu? Gəlirəm bura. Məsələn, A yazıram da çox uzun şey yazmayayım. Bura yazıram ki, 5 böyüdür 3-dən. Gəlib birinci burada A-nı yoxlayıram. Cavab nə çıxacaq? 5 3-dən böyüdür. Hə. İngiliscə hə nədir? True. Gəlib baxıram, cavab true çıxır. Gəlib burada yazıram 5 3-dən kiçik. Cavab nə çıxacaq? Yox. Yəni false. Düzdür? Gəlib bu true false'un type'ını yoxlayanda isə bu boolean type'ı verəcək. Type of boolean.
boolean type. True false. Aydındır. Tamam. Daha sonra undefined var. Undefined necə yoxlayırdıq? Undefined tamamlanmamış, təyin olunmayıb deməkdir. Let A bərabərdir yazmamışam. Düzdür. Cavab cavabına baxıram undefined. Type undefineddir. Amma özünü gəlib çağıranda bu da undefineddir. Tamam. Undefined bir cavab var. Yəni tamamlanmayıb. Tipi də undefined onun type'ı da. Aydındır. Bir də null qaldı. Null nədir? Məsələn, bura gəldim, null yazıram. İçi boşdur. Null ümumiyyətlə içi boş deməkdir. Всё. Gəlirəm burada yoxlayıram. Cavab null. Amma gəlib nullun type'ını yoxlayanda type of cavab object çıxacaq. Object. Bu JavaScript-in xətasıdır. Hələ aradan qaldırmayıblar. Buna JavaScript-in tarixi xətası adlandırırlar. Yəni nullun type'ı object ola bilməz. İçi boş. Obyekt nədir? Yəni içində çoxlu məlumat olan bir şey. Düzdür? Amma nullun içi boş. Necə çoxlu bir məlumat ola bilər? Ona görə type obyekt ola bilməz. İlişəcəyiniz yerləri deyirəm, biraz sonradan başa düşəcəksiniz. Null, undefined, boolean. String-lə number-ı görə tutdunuz. Düzdür? Bu üçünü də başa düşdünüz prosta. Yəni biraz daha sonra daha yaxın düşəcəksiniz. Bura kimi aydındır. Keçdik bura. Bunlar heads. Bunlar heads. Bunlar heads. Bunlar haqqında məlumat verdim. Keçdik bura. İncə keçdiklərimiz nə idi? Primitiv tiplər 5 dənə idi. O tipləri ikiyə bölünür. Primitiv və referens. Primitiv tiplərlə referens tiplərin fərqini JavaScript-in, yəni birinci ay bitəndən sonra başa salacağam. JavaScript 2 ay yaxın gedəcək. Birinci ay bitəndən sonra başa salacağam. Ora çatmayacaq, ondan sonra biləcəksiniz sizlər. İndi də referens tiplərə keçirik. Hər şeyin hələ ki ən dərinə girmirəm, amma hələ ki bu kiçik məlumatları verirəm. Dərinə getsə hərəsinin öz dərin mövzusu olacaq. Keçdik referens tiplərə. Referens tiplər 3 dənədir. Object, array, function. Primitiv tiplərdən fərq nədir? Primitiv tip nə idi? String number, boolean, undefined, null. Düzdür. Let A bərabərdir 5. Burada nə qədər məlumat saxlamışam? Bir dənə. Düzdür. Bura gəlib belə bir şey yaza bilirəm. İşlənməkdir. Çoxlu məlumat saxlaya bilmir. Primitiv tiplərdə, yəni bir məlumat saxlaya bilirsən, kiçik bir, az bir məlumat saxlaya bilirsən. Referens tiplərdə isə çoxlu məlumat saxlaya bilərsən. Bunu isə array object-nə edə bilərsən. Məsəl üçün, gəldim bura yazırıq let colors. Rənglər olan bir məlumat saxlayacam. Bərabər. Array-in mötərizəsi kvadrat mötərizəni açılır. Array-yə həm də massiv deyilir. Massiv. Digər yerdə massiv adı görsəniz, bilin ki, array demək. Massiv. Belə yazdım. Colors. Gəlin bura. Colorlar nədir ümumiyyətlə? Colors. Rənglər. Rənglər tekstdə düzdür. Onda necə yazmalıyam tekstləri? Dırnaq içində. Gəlin dırnaq açıram. Red. Evet, açdım. Sonra, məsəl üçün, green. Məsəl üçün, black. Məsəl üçün, orange saxladım. Düzdür. Gəlib konsolda colors-ı çağırır. İyi baxıram. 4 nədir? 4 nə deməkdir? Array-nin isə nə qədər məlumat varsa, onun sayını göstərir. Tamam. Array nədir ümumiyyətlə? Böyük, çoxlu məlumat saxlamaq üçün çıxardım. Və let A bərabər 5 yazmışam. Yalnız 5-i saxlamışam. Array-də isə çoxlu məlumat saxlamışam. Və yadda saxlayın ki, array-də eyni tip məlumatlar saxlanılır. Məsələn, colors eyni bir şeydir. Mən gəlib bura 5 yaza bilərəm, amma doğru deyil. Yalnız eyni type-da olan, eyni bir funksiya, eyni məna daşıyan bir şey, belə deyim də. Sual var nədir? Götürə bilərsin, mənə lazım deyil. Bura. 4 dəqiqə gedir bura. Əreylər modu çoxlu məlumatlar saxlamaq üçün istifadə olunur. Biraz qısa keçəcəm, vaxt çox getməsin. Eyni type məlumatlar saxlanılır əslində. Başqa type yazsan da işləyir, amma daha qayda, qanunla, qanun uyğunluqla
eyni funksiyonallıqda, eyni məna daşıyan tayplar saxlanılır. Qarşısına nə yazılırsa, deməli onun sayıdır. Arraylərdə məlumatlar necə saxlanılır? İndekslərə görə. İndeks nədir? Hər məlumatın, datanın, buna data deyilir. Durduğu yer indeks adlanır. İndeks. Arraylərdə datalar sıfırdan başlayır. Durduqları yer indeks. Məsəl üçün, bunu necə yoxlaya bilərəm? Mən gəlib istəyirəm ki, redi göstərim. Yalnız redi göstərim. Colors yazanda nə olur? Bütün məlumatları göstərir, düzdür? 5-i buradan silirəm. Mən yalnız redi göstərmək istəyirəmsə, gəlirəm burada deyirəm ki, Colors'ın içindəki 0-cı indeksdə duran datanı göstər. Bu gəlir redi göstərir. Yəni arraylərdə duran elementlər sıfırdan başlayır, birdən yox. Bax 0, 1, 2, 3. 0 yazanda artıq bunu göstərir. Bu nə adlanır? İndeks. Gəldim konsola baxdım, redi göstərdi. Düzdür? Mən gəlib məsəl üçün redi dəyişib eləmək istəyirəm blue. Gəlib onda yazıram ki, Colors'ın içindəki 0-cı indeksdə duran element dəyişkəl elə blue. Gəlib təzədən verməyə ehtiyac var? Var. Gəlib təzədən konsolda mən Colors'ı çağırsam, baxacam ki, red oldu blue. Gördünüz? Görmədiniz? Blue'nu görürsünüz? Amma bayaq nə idi? Red idi. Gördünüz? Nə dedim? Colors'ın 0-cı indeksində duran elementi gəl blue ilə. Belə dəyişə bilirəm. Başqa cürə dəyişmək olur. Onu növbəti dərsdə deyəcəm. Arraylərdən sual var. Yadda saxlayın, arraylərdə çoxlu məlumat saxlanılır. Eyni taypda məlumatlar, eyni məna daşıyan və hər datanın durduğu yer indeks adlanır. İndekslər sıfırdan başlayır. Bura kimi aydındır. Bir də arraylərdəki data, məsələn, içindəki məlumatların sayını tapmaq istəyirəm, uzunluğunu. Gəlirəm, bura nöqtə length yazıram. Всё. Gəlib baxıram, 4 dənə element var içində. 1, 2, 3, 4. Ən axırıncı orange göstərmək istəyirsənsə, burada necə göstərərəm orange? 0, 1, 2, 3. Düzdür? Bunu saya bilirəm də, 4 dənə element var. Bəlkə burada 1000-dən data qoyulur. Gəl bir sayasan, yox. Onda yazırsan ki, length minus 1. Ən axırıncını göstərir. Gəl baxıram. Bu niyə burada? Yandan üstündən. Nə göstərir? Minus 1 çıxanda video geçsin. Çox elementar şeydə ilişdim. Ən dənə tapım sonra. Mörtədə səhv elədim deyəsən. Video geçsin, error görək də. Dayandırmaq istəmirəm. Salam, salam. Getdik də şey. Allah'a görüyor. Şu tartın mı? Array'deki en alttadan ben ne yazdım şu an? Bunu yazmamışım. Şeydir, bunu yazmamışım şablona göre de. Gəldim, baxdım, göstərdi. Bu nə deməkdir? Get Colors'ın içində, Colors'ın uzunluğundan minus 1 çıxandakı elementi göstər. Colors'ın içindəki yazmalıyam. Bu belə yazılır, yaddan çıxmışdır. Bura kimi aydındır. Yəni, ən son elementi length minus 1-lə göstərə bilirik. Bu arraylər. Sonra var obyektlər. Gəldik bura. Let user info bərabərdir
Obyektlərin mötərizəsi belə açılır. CSS-də istifadə etdiyimiz mötərizədə. Obyektlərdə daha çox məlumatlar saxlanıla bilir və fərqli tiplərdə məlumatlar saxlanıla bilir, arraylərdən fərqli olaraq. Məsəl üçün, user info açsın, bir istifadəçinin haqqında məlumat verəcəm. Gəl bura yazıram name. Burada bərabər yazmıram obyektin için. 2 nöqtə qoyuram. Dırnaq açıram, yazıram Rufat. Məsəl üçün. Düşdüm sağına, nöqtə vergül yox, vergül qoyursunuz obyektlərdə. Düşdüm aşağı. Bura yazıram surname, camel case-lə. Düzdür? Qoydum, bura yazıram Hüseynov. Sonra düşdüm aşağı yenə, vergülü qoymalısınız. Age yazıram, məsəl üçün. Number-dsa 29. Ya 28-ci belə yazır. Tamam. Dırnaqsını qoymağa ehtiyac yox. Sonra düşdüm aşağı. İstəyirəm ki, istifadəçi məlumatlarım haqqında bilgi, məlumat verim. Onda gəlirəm, obyektin isə təzə obyekt aça bilərəm. Burada yazıram user info. İndi burada yazıram account info. Hər hansı bir hesaba giriş məlumatları. Gəlirəm burada 2 nöqtə qoydum, girdim içinə. Burada yazıram user name. Biraz qarşı gələ bilər, ola bilər. Diqqətlə baxsaq, əslində asan bir şeydir. Yəni görürsünüz ki, kodu biraz başa düşmək lazımdır. Bunu yazdıqca praktikamiz əlinizə oturacaq. User name-ə yazıram məsəl üçün Rufat 100. Vergül qoydum, düşdüm aşağı. Password. Burada yazıram məsəl üçün 1, 2, 3, 4, 5. Düşdüm aşağı. Başqa nə var? Username, password, yox. Elə bunlar da giriş hesablar. Gəlirəm buradan account infodan vergül qoyub düşürəm aşağı. Başqa nə yaza bilərəm? Hobilərim haqqında məlumat. Gəlib yazıram hobbies. Hobilərim. Qoydum. Hobilərimi array içində göstərəcəm. Bax gördünüz, obyektin içində array yaza bilirəm. Dediyimə və ya fərqli bir şeylər. Burada yazıram məsəl üçün coding, kod yazmaq məsəl üçün. Sonra swimming məsəl üçün. Bəs. Şöp. Gəlib konsolda user infonu çağırıram. Baxıram. Daxil oldum bura. Yazdım bütün məlumatlar burada. Biraz baxın, sonra seyirlik. Sual var, nəsə soruşayım. Obyektlərdə məlumatlar necə saxlanılır? Arraylər necə saxlanırdı arraylərdə? Adı nə idi? Durğay nə adlanırdı? Arraylərdə datalar durur, deməsin, colors-da yaxud index. Obyektlərdə isə key value formatında, strukturunda saxlanılır. Bu nə deməkdir? Belə deyim. Sol tərəf key adlanır, açar. Sağ tərəf o value, onun dəyəri adlanır. Obyektlərdə məlumatlar yad saxlayın, key value. Arraylərdə index formatında. Key value, key value. User info yazdım. Mən user infonun içindəki adı göstər. İstəyirəm ki, konsolu Rüfət yazsın. Gəlirəm yazıram ki, user infonun içindəki name. Belə. User infonun içindəki name. Gəlib baxıram, Rüfəti göstərdim. Düzdür. Familiyamı dəyişmək istəyirəm. Yaşımı dəyişmək istəyirəm. Gəlirəm bura yazıram onda. User infonun içindəki age bərabər elə 29-a. Düzdür. Gəlib təzədən mən konsolda user infonu çağırsam, gedib baxsam, yaşım oldu 29. Gördünüz? Tamam. Password-umu dəyişmək istəyirəm. Necə dəyişərəm? Necə? Birinci password nəyin içindədir? O nəyin içindədir? User infonun içində. Onda yazacağım user infonun içindəki, account infonun içindəki password. Tapdın bunu. Gəlib deyirəm sən olasan 679. Gəlib konsolda təzədən user infonu çağırsam, gedib baxsam, şifrəm olacaq. Gəl şifrəni tap. Hə. 6789 dəyişdim. Tamam. Gəlib mən swimming-i dəyişmək istəyirəm. Necə yazaram? Sağ ol.
Fikirləşmə. 6 ay staj olub, prosta 6 aylıq o maaşı göstərə bilmirəm. Mən o maksimum danışıb, yəni 15 günlük, 10 günlük o MyGov-da göstərə bilərəm. Elə. Onun heç bir yolu yoxdur. Yazım bir dənə götürüm, sonra təzədən şey eləyim də. Bir dənə yolu varsa dedim mən çox şeydə vacibdir. Hə, user info nöqtə, niyə görə account info? Hobby accountun içində deyil axı. Hobby accountun içindədir. Account burada başlayır, burada bitir. Onda yazıram user info içindəki hobbies. Swimming-i dəyişmək eləmək istəyirəm, məsəl üçün başqa bir şeydən. Swimming neçənci indeksdədir? -1, 1. Coding sıfırlaraqdır. Sağdakı 1-dir. Gəlib yazıram. Hobbisin içindəki birinci indeksdə duran elementi gəl dəyiş elə. Məsəl üçün eating və yemək. Gəlib təzədən konsolda mən user infonu çağırsam, görəcəm ki, eating oldu. Aydındır. Tamam. Bura necə üçüncünü əlavə edərəm? Necə yazaram? User info hobbies 2 bərabərdir. Məsəl üçün ranking, məsəl üçün. Gəldim konsolda təzədən user infonu verəcəm. Baxacam ki, üçüncü əlavə olundu. Başa düşürsünüz? Tamam. Obyektdə məlumatlar key value formatında saxlanılır. İçində fərqli tayplarda olan məlumatları saxlaya bilər. Bura kimi aydındır. Tamam. Buranı da sildim. Ən axırıncı function. Functionlar bayaq dedim. Functionlar 3 növü var. Bu gün birinci növünü deyəcəm və birinci növünün çox beginner səviyyəsini deyəcəm, belə deyim. Sonra müəssisədə keçəcəm. Function yazıram. Function adını yazıram burada, adlandırıram. İçindəki prosesə uyğun ad verirəm. Məsəl üçün, bura yazıram grid. Adını qoydum grid. Gəldim, belə yazdım. Function içində, məsəl üçün, adını qoydum grid salamlamaq. İçində yazıram konsolda hello. Düzdür. Gəlib baxıram, işləməyəcək. Bayaq dedim ki, function yaradanda function çağırmalısan. Adı nədir? Grid. Düşürəm aşağı, grid'i yazıram. Bu function çağırmaq adlanır. Gəlib baxıram, artıq hello görsəm. Bu functionın adı declaration function'dır. Declaration function. Function 3 növü var. Declaration function, expression function, arrow function. Bu gün declaration keçəcəyik. Ən sadə functiondur. Ən problemsiz functionlardan biridir. Belə. Functionlardan nə üçün istifadə olunur? Məsəl üçün, çoxlu kod yazırsan, gəlib başqa yerdə istifadə eləyəsən, həmin kodu bir dəfə function üçün yazsan elə, həmin, belə deyim də, belə bir şey yaz. Gəlib baxıram, hello, düzdür. Mən bundan təzədən başqa yerdə istifadə eləmək üçün neyniyərəm? Gələrəm buradan təzədən bunu yapışdıraram, təzədən istifadə etmiş olaram, düzdür. Bu düzgün deyil. Çoxlu kod yazsam performans aşağı düşür. Bunun üçün nə ediblər? Bir dənə function yaradıblar ki, həmin kodca function içində yaz. Təzədən bu koddan istifadə eləsən, bir dənə bunu götür buradan kopyala, gəl həmin yerdə bir dənə bunu çağır, istiyor. Bu kodun hamısını istifadə etmiş oldun. Bax, həmin kodları istifadə etmiş oldun. Aydındır. Bu belə. Bunları silək. Tamam. Bu declaration function'dır. Function'a məlumat ötürmək üçün parametrdən istifadə olunur. Bir də məlumat çıxartmaq olur function'dan. Geriyə cavab çıxır function'a. Bu necə olur? Function'a məlumat ötürəndə
parametrin ötürülür. Parametr həmişə burada yazılır. Məsəl üçün, bura yazıram user name. Bura bir dənə parametr ötürdüm. Burada gəlib bu parametri istifadə edirəm. Parametri burada iki cür istifadə edə bilərəm. Bir, vergül qoyub user name çağıra bilərsiniz uşaqlar belə. Və yaxud belə də yaza bilərsiniz. Üstə gəl user name. Bu onları birləşdirir. Başlayır. Gəlib baxıram. Hello undefined. Undefined təyin olunmuyor. Nə deməkdir? Parametri ötürmüşəm. Parametri istifadə eləmişəm. Amma parametrin dəyərini burada verməmişəm. Və parametr burada ötürülür. Burada istifadə olunur. Dəyəri burada verilir. Function çağırılanda. Burada gəlib username-ə bir dənə ad verirəm. Məsələn verirəm Rüfət. Düzdür. Gəlib baxıram. Hello Rüfəti gördük. Aralarında ara vermək üçün, məsafə vermək üçün gəldik bura. Dırnaqdan əvvəl bir dənə bunu qoyuram ki, oldu. Və yaxud üstə gəl, dırnaq, bir dənə dırnaq, ara, bir dənə də bu biraz uzun versiya olur, bunu da göstərəm. Belə deyə bilərsiniz. Yəni, bir neçə yolu var. Aydın. Tamam. Bu nə oldu? Declaration function oldu. Parametr ötürdük. Parametri istifadə elədik. Parametrin burada dəyərini verdik. Bura kimi aydındır. Bir də functiondan geriyə cavab qayıdır. Function içində bir proses görürsən, bu cavabı çölə çıxartmaq lazımdır. Bunu yazdım. Bu return-dan olur. Return. Bu geriyə cavab qaytarır. Return user name. Bunu indi yazıram, başa düşməyəsiniz. Bunu biraz başqa mövzuları öyrənən, onu da yaxşı başa düşəcəksiniz. Bir dənə yadda saxlayın. Function içində bir proses gedir. Geriyə bir cavab qayıtmalıdır. Sən bunu hələ ki konsolla yazırıq. Biz gələcəkdə amma artıq dokumentdə görmək üçün konsoldan istifadə eləməyəcəyik. Sadəcə biz hələ ki konsolda yazırıq ki, çünki digər kodları bilməyib dokumentdə görmək üçün. Ona görə konsoldan istifadə edirik. Function içində bir proses gedir. Mən bu prosesi sonra çıxartmaq üçün return istifadə olunur. Yəni buradakı bütün prosesi bir dənə dəyişənə mənimsədirəm. Get məsələn A. Kodlar yazdım. Axırda o A-nı çölə çıxartmaq üçün return istifadə olunur. Və də yadda saxlayın ki, return-dən sonra yazılan kod işləmir. Function içində. Məsələn, bura gəldim, salam yazsın. Düzdür. Gəlib baxıram, işləməyəcək. Nəyə görə? Çünki function bütün prosesi görəndən sonra mən return cavabı çölə çıxarıramsa, return-dan sonra yazılan kod nə məna daşıyır? Nə ola bilər ki? Onda nəyə kod yazın? Ona görə return-dan sonra yazılan kod işləmir. Aydındır. Return-ı biraz başa düşməyəsə sonra başa düşəcəksiniz. Ümumiyyətlə məlumat verdim. Bu declaration function oldu. Bir də riyazi hesablama function yazdım. Bir dənə function yazdım. Burada calculate yazıram. Hesablama bir iş aparacam. Gəldim bura. Burada konsolda belə. Burada da function çağırır. Tamam. Məsəl üçün, iki dənə rəqəmin cəmini tapacağıq. Birinci parametr ötürəcəm. Yazıram A, B. Gəlirəm burada A üstə gəl B-ni istifadə elədim. Burada da A ilə B-nin dəyərini və yaxud ki parametr eyni şey. Gəlib baxıram 5 topladım. Bunu bir belə eləyə bilərsiniz, bir də belə eləyə bilərsiniz. Gəlib yaza bilərəm burada. A bərabərdir 2, B bərabərdir 3. Belə çağırsam işləyəcək. Yəni parametrin dəyərini həm elə verə bilərsiniz, həm belə verə bilərsiniz. Aydın oldu. Bu da belə. Bunu dedim. Bunu deyim. Bunu deyim. Bunlar aslında tez izləyəcəm. Bunu deyim. Bunu da deyim. Bura kimi deyim, tutarız. Dərsimiz elə rovna çatacaq. Video uzun olacaq. Amma yəni buna diqqətlə baxırsınız. 1 saat keçir. YouTube'a qoyacağım. Riyazi hesablama metodları, riyaziyyatdan bilginiz üçün. Burada bir iki nəşə var, onu deyəcəm istiyorum. Məsəl üçün, let A bərabərdir 5. Let B bərabərdir 3. Gəldim konsolda. A ilə B-nin cəmi. A üstə gəl B. Düzdür, bunu bilirik də. Burada. Hesabladı. Cəm toplama üstə gəlmə olur. Çıxma çıxmaz uşaqlar, bunu bilirsiniz. Vurma ulduzla olur. Ulduzla. Cəhət baxıram. Vurdu.
Bölmə slash-lə olur. Slash. Burada elə bir şey yazaq ki, düzgün olsun. 5-i 5-ə bölürəm. Slash-lə bölmədir. Bir də var qalıq tapmaq. Qalıq tapmaq isə faizlə olur. Faizlə olur. 5-i 2-yə böləndə qalıq neçə qalır? 1. Gəlib baxıram, qalıq 1 qalır. Qalığı faizlə tapırıq. Siləş bölmədir, ulduz vurmadır, toplama tutma bilirsiniz. Bir də var qüvvətə yüksəltmək. Məsəl üçün 5-in üstü 2. Bu necə yazılır? 2 ulduzla. A-nın üstü, A nədir? 5. 5-in üstü kvadratı yəni. Cavab baxıram 25. Aydındır. Bu da belə. Sonra bunun kısa versiyaları var. Bu qalsın belə yazın. Let result bərabərdir. Yox, bunu belə yazmayacağım. Let A bərabərdir 5. A-nın dəyərini çoxaltmaq istəyirəm, 8 eləmək istəyirəm. Necə yazaram? A bayaq keçdi, let necə dəyişə bilərik? Yalnız A yazaraq, məsələn. Let qalanını let yaza bilmərəm, düzdür? A bərabərdir A üstə gəl 4. Düzdür? Gəldim konsolda. A-nı verdim. Cavab nə çıxacaq? 9. Aydındır. Bunun daha qısa versiyası var. Necə yaza bilərik? Gəlib yazıram ki, A üstə gəl bərabərdir 4. Bu artıq bunu əldə elədi. Aydındır. Gəlib konsolda baxıram təzədən A-ya. Olacaq 13. Aydındır. Bunun eyni qaydası. A bərabərdir A çıx 4. Burada A çıxılsın bərabərdir 4 yaza bilərəm. Göstər. Eyni. Vurması, bölməsi hamısı eyni. Gördünüz. Observ göstərmirəm də. Qısa versiyanı başa düşdünüz. Tamam. Bu da belə. Let A bərabər genişlik yazıram. Gəldim bura. Konsolda yazıram. A++. Bu nə deməkdir? A-nı bir vahid artır deməkdir. Yəni, belə bu kod var. A üstə gəl 1. Bunu belə yazmışsınız. Bir vahid artırırsansa A++. Gəl baxıram, artırma. Nəyə görə? Kodu oxuyalım, bir başa düşəsiniz. Bura A yazsam. Baxıram, A burada artırdı. Bu nə demək? Buna diqqətlə baxın. Elementar şeydir, prosta çaşdırıcı şeydir. Sual düşür. İntervyuda görsən belə şeylər düşür. Let A bərabərdir 5. A-nın dəyəri 5-dir. Gəldim konsola deyirəm ki, A++. Konsola yazanda birinci nəyə görür? A-nı. Düzdür. A-nın dəyəri nə idi? 5. Konsolda nə yazdı orada? 5. Sonra plus yazdı. A-nı artırdı. Amma ondan sonra təzədən A yazmamışam axı A-nı göstərsin. A-nı ona görə burada 5 göstərdi. Təzədən gəlib mən burada konsolda A-nı çağıranda artıq bir vahid artırılmış versiyasını göstərdi. Burada neyini edir? Yəni kod oxuyan kimi görsə A var. A-nı nə idi? 5. 5-i yazdı. Artır dedi. Amma ondan sonra A-nı göstərə bilmir. Çünki yazmamışam. Burada yazanı artıq göstərdi. Bura aydındır. Elementar şeydə prosesiyaya düşür. Bunun bir də çaşdırıcı versiyası var. Budur. Plus A. Burada artıq 6-nı göstərdi. Nəyə görə? A 5. Konsola gəlib deyir ki, A-nı bir vahid artır sonra göstər. Aydındır. Bu həmçinin çıxma da eyni qaydadır. Məsələn, çıxma bir vahid azalt deməkdir. Aydındır. Və tamam. Da getdi. Bunu dedim. Bunu da deyirəm qutarıb. Bunları bilirsiniz, inşallah bunu demirəm. Məsələn, 5 böyüdür 3-dən, 5 böyük bərabərdir 4-dən falan. Riyazi hesabı. Bunu atacam, oxuyarsınız. Bir dənə əsas bunları da deyirəm qutarıb. Elə dərs çatdırıb. 5 dəqiqə qutarıb. Uzun oldu. Prosta yəni ilk mövzunu belə keçməliydim ki, nəsə eləyə bilərsiniz də. Bunları dedik, keçdik bura. Burada çox vacib mövzudur, düşür. Let A bərabərdir 5. Let B bərabər 5. Let result bərabərdir A bərabərdir B. Konsolda gəlib mən resultu göstərirəm.
1 bərabər, 2 bərabər və 3 bərabər var proqramlaşdırmada ümumiyyətlə. Fərqləri nələrdir? 1 bərabər bir şeyi mənimsətməkdir. Nə deməkdir? Deyirəm ki, 5-i aid elə aya, 5-i aya mənimsət. Bərabər etmək deyil ha bu, mənimsət deməkdir. Bərabər etmək tamam başqa şeydir. Mənimsətmək tamam başqa şeydir. Bura kimi aydındır? Yəni, 1 bərabər mənimsətməkdir. Bir dənə bu sözü yadda saxlayın, aid etməkdir. 2 bərabər artıq yoxlamaq, yoxlayır. Necə yoxlayır, onu deyirəm, dəyərini yoxlayır. 3 bərabər var, tip və dəyərini yoxlayır. Bu nə deməkdir? Məsəl üçün, bax, bir dənə dəyişən yaratdım, let A bərabərdir 5. Bunun tipi nədir? Number. Dəyəri nədir? 5. Let B bərabərdir, dırnaq içində 5. Tipi nədir? String dəyəri nədir? 5. Gəldim bir dənə dəyişən yaratdım, result. Dedim ki, A bərabərdir, 2 bərabərdir B. 2 bərabər yalnız dəyərini yoxlayır. A-nın dəyəri 5-dir, B-nin dəyəri də 5-dir. Bunlar 2 bərabərlə bir-birinə cavab nə çıxır? True. Düzdür? Yəni düzdür də, ikisi də dəyəri 5-dir. Konsol resultı verəndə cavab nə çıxacaq? True. 2 bərabər yalnız dəyərlərin yoxlayır. Bunu yadda saxlayın. Vacib bir şey. Bir də var 3 bərabər. 3 bərabər isə ikisini birdən yoxlayır. Həm tip, həm dəyər. Onda false olacaq. Nəyə görə? Dəyərləri eynidir, amma tipləri fərqlidir. Bu number'dır, bu strip. Düzdür, false. Buna aid başqa bir can baxaq. Buna aid demişəm. Buna aid. Tamam. Bir də var, nida ilə qoymaq uşaqlar. O nədir? Məsəl üçün, bura gəldim. Nidanı bərabər kimi gör, denə. Onda nə olur? 2 bərabər olur, düzdür? Ən asan versiya belə tuta bilərsiniz. Və ən rahat, tez belə cavab verə bilərsiniz suala. Nidanı yenə bərabəri gör. Neçə bərabər var orada? 2. Düzdür, buranı deyirəm. Nida qoymuşam burada, bərabərin əvvəlinə. Bir dənə bərabərlə nida qoymuşam, düzdür? 2 bərabərlə cavab nə çıxırdı? Dəyərlərin yoxdur. Dəyərlərin yenicə nə çıxırdı? True. Nida qoyana qarşısına əksi çıxır. Bir dənə şeydir, məntiqi budur. İndi cavab nə çıxacaq? False. Gəl baxıram, false çıxdı. İndi cavab nə çıxacaq? Bu 3 bərabəri yoxlayır. Prosta birini götürüb nida qoyub. Əksi. False yutsa, əksi çıxır. Başa düşürsən? Cavab true çıxır. Videodan baxmışdım, İndi başa düşürsən yəni. Tamam. İstər elə. Video qarışıqdır. Prosta atmışam məlumatlarını. Bu da belə. Bu getdi. Bunu demirəm. Bir dənə bunu deyirəm, dərs qutarır. Və var, or var. Bunu da dedim onsuz da. Gəlirəm bura. Let A bərabərdir. 5 böyüdür 3-dən. Və shift ilə 7-ni basanda belə olur. Bu və deməkdir. 4 böyüdür 3-dən. Və 3 böyüdür 2-dən. Gəl konsolda A-nı çağırıram. Cavab nə çıxacaq? Boolean tipləri düzdür, true çıxacaq. 5 3-dən böyüdür, true. 4 3-dən böyüdür, true. 3 2-dən böyüdür, true. Gəl baxıram, cavab true çıxdı. Gəldim bura. 4 3-dən kiçikdir. Vədə. İstəyirsən 90 dənə true olsun, bir dənə false oldusa, cavab false. Yadda saxlayın. Bunun əksi var, or. Ya da. Bu da ki, shift-lə enterin üstündə xətt var. Siləsə oxşuyur. Shift-lə basanda o düz xətti qoyur. Bu or deməkdir. Orada necədir? Orada necədir? 5 3-dən böyüdür. Hə. 4 3-dən kiçikdir. False. Və true, false. Gəl bunu da false eləyək. Gəl bunu da məsəl üçün false eləyək. Neçədən true var, neçədən false var?
5 3'dən böyükdür true. 4 3'dən kiçikdir false. 3 2'dən kiçikdir false. 2 bunu çəkəcəm. 2 4'dən böyükdür false. Düzdür? 3 dənə false, bir dənə true. Cavab nə çıxacaq sizin fikrinizcə? Belə deyim. Ya da olanda, yəni bu xətt olanda orada 90 dənə nə qədər istəyirsən true olsun. Nə qədər istəyirsən false olsun. Fərqi yoxdur. Bir dənə true çıxdıysa cavab truedur. Bir dənə gözlə, bir dənə true çıxsın. Cavab truedur. Və ilə evdə əks işləyirlər də. Cavab baxıram, cavab true. Aydındır? Bu qədər. Bu da bir dəqiqəlik məlumat belə verirəm. Özüm istifadə eləmirəm, amma göstərirəm nədir. Use strict. Bu nədir? Gəldim bura. Let A bərabər 5. Konsolda A-nı verdim. Gəlib baxıram ki, konsolda 5'i gördüm. Düzdür. Gəlirəm bura. A bərabərdir 5. Baxıram yenə 5 görürəm. Amma səhvdəsin. Belə yazılış tipi yox. Bir şey yaradırsansa bunu dəyişənlə yaratmalısan. Variable-la. Ya let ya const ya da ki var. Düzdür. Bu yazılış tipi error verməlidir, vermir. Bunun qarşısını almaq üçün həmişə JavaScript-in lap başında belə errorların qarşısını almaq üçün use strict yazırsınız. Artıq error verdi ki, düz yazmamışsan. Sual var. Bu qədər.